Koronavirus pandemiyası iqtisadiyyatın bir sıra sahələrinə mənfi təsir bağışlayıb. Həmçinin reklam sahəsinə də təsirsiz ötüşməyib. Bununla da reklam sahəsi Nazirlər Kabinetinin pandemiyadan zərər çəkmiş sahələr siyasına daxil olub. Bununla əlaqədar olaraq Azərbaycan Dövlət Reklam Agentliyi sahibkarlara güzəşt planı hazırlayıb. Qurumun mətbuat katibi Hüseyn Azərinin sözlərinə görə hazırlanan layihə hazırda müzakirə mərhələsindədir. Nazirlər Kabinetinin siyasında olan fəaliyyəti dayandırılmış ticaret, ictimai iaşə və xidmət sahələrində hazırda yayım haqları ilə bağlı güzəştlər nəzərdə tutulur sahibkarlar üçün. Bu dəqiqədər də həmin reklam haqları, yayımları yığılmır və güzəştlərlə bağlı Dövlət Reklam Agentliyi sahibkarların müraciətlərini, təkliflərini nəzərə alıb və müəyyən layihələr, təkliflər hazırlayaraq aidiyyatı qurumlara, o cümlədən Prezident Administrasiyasına ünvanlayıb. O ki qaldı, ümumiyyətlə sahibkarlar, reklam sahəsində çalışan sahibkarlar da o cümlədən dövlətin onlara verdiyi güzəştlərdən yararlanırlar və bu güzəştlər siyasında gəlir vergisi ilə bağlı, əmək haqqı ilə bağlı tətbiq olunan güzəştlərdən sahibkarlar yararlanırlar. Qeyd edək ki, açıq havada reklam daşıyıcısı olan sahibkarların boş qalan billboardlarına yeni növ koronavirusla mübarizəyə dair reklamlar yerləşdirilib və bu reklamlar ödənişli əsaslarla yerləşdirilib və həmin vəsait də dövlət tərəfindən ödənilib. Bu, həm də sahibkarların sosial məsuliyyətini artırmaqla yanaşı, eyni zamanda iqtisadi fəallığı da ölkədə artırır.